Hörmətli dostlar, tamaşaçılar, hər vaxtınız xeyir olsun. 23 may 2024-cü il, Alanya, Damlataş rayonu, Damlataş mağarası və Kleopatra plajı. Havanın temperaturu 27 dərəcədir, saat 10:30, 11-in yarısı. Ətrafda çoxlu turistlər var. Damlataş mağarasını görməyə gəliblər. Qarşıda çoxlu tur avtobuslarını görmək olur. Hər yer doludur turistlərlə. Sezon çox sürətli və aktiv şəkildə davam edir. Doğrudan da hər gün keçdikcə Alanyaya daha çox turist axını gəlir. Baxın, Damlataş mağarasının önündə bilet almaq üçün nə qədər adam sıraya durub. Burada kale arxası balıqçısıdır. Gözəl bir restorandır. Təzə təmir olunub. Və bugün həm də Kleopatra plajına baxacaq. Bu da kale arxası balıqçısı restoranının menyusudur. Qiymətlər də orada yazılıb. Artıq Türkiyədə qanun var. Bütün restoranlar girişdə mütləq menyunu və qiymətləri göstərməlidir. Bu şərtdir. Yoxsa cəza yiyə bilərlər, cəzalana bilərlər. Baxın, burada kale arxası balıqçısı da çox gözəldir. Buradan göstərdim sizə. Tam Kleopatra'da bir nömrəli plajda. Böyük mətbəxi. Masaların üstündə balaca çox maraqlı nargilələr var. Bəli, bura içəri çox səliqəli, qəşəng. Əsil sahil plajı ap havasındadır. Dənizdə çoxlu tur gəmiləri var. Buradan da gözəl mənzərə açılır. Restoranın qapalı hissəsi də var, arxa tərəfdə, indi oranı da göstərəcəm. Yuxarıda da funikulyor, teleferik insanları kaleyə doğru qaldırır və aşağı doğru götürür. Su dupdurudur, hətta buradan suyun necə təmiz olduğunu görmək olur. Bu tərəfdə isə belə özəl yerlər var. Palma ağaclarının altında özünüzü özəl hiss eləmək istəyirsinizsə, biraz əlavə xərç çəkib belə gözəl yerlər. Baxın, orada balaca hovuz tərzi jacuzzi də var. Yəni istirahat üçün hər cür şərait yaradılır Alanyada turistlərə. Bu restoranda da gözəl yeməklər, əsasən də balıq yeməklərinin dadına baxa bilərsiniz. Bu da restoranın qapalı hissəsi. Düzdür, burada oturan azdır. Demək olar ki, hissəsi yoxdur. Hamı havada. Təmiz hava, qəşəng sahil havası. Belə, indi də biraz aşağı inim. Kleopatranın şüməliyinə baxaq. Hər dəfə yeni-yeni videolarla burada olan ab havanı, atmosferi sizə çatdırmağa çalışıram. Bəlkə kimlərsə gəlmək istəyir. Onlar üçün çox maraqlıdır ki, hər ötən gün, hər ötən ay Alanyada sezon necə gedir, nə var, nə yox. Düşünürəm ki, bu videolar az da olsa nəyisə ötürür. Gəzə-gəzə aşağı düşək və plaja baxaq. Adamlar çoxdur, hələ gəlməkdədir. Otellərdə günorta yeməyi haradasa saat 12-2 arası olur.
Ona göre saat 12'ye kadar insanlar plajda olur. Bir de akşam 4'ten 5'ten 7'ye kadar, 8'e kadar, akşam yemeğine kadar. Bu da restoranın aşağı hissəsidir. Buranı da göstereyim. Soyunub geyinmə odaları ümumi, pulsuz. Qəşəng yeni duşlar quraşdırılıb burada. Belə maraqlı bir yol ağaçlardan düzəldilib. Kölgə olsun deyə. Palm Beach Lounge. Yox, bura ayrıdır. Yəni buranın o restoranla əlaqəsi yoxdur. Səhv eləmirəmsə, çünki öz barları var və öz əraziləri var. Abi, bura yuxarıyla aynı mı? Aynı. Öz istəməz dostlar, bəli. Yuxarının davamıdır bura. Eyni restorandır, çox böyük restorandır. Sadəcə burada Palm Beach yazılmışdı. O məni biraz çaşdırdı. Burada da belə bir rusalka, su balığı. Azərbaycanca rusalka necə olacaq? Yadımdan çıxdı. Su pərisi, bəli. Heykəli var. Buradan çimərliyə yaxınlaşıram. Kabanaları da size yaxından göstereyim. Bunlar da maraqlıdır. Böyle geçen rəngbərəng sarı döşəklər, üstü bağlı, yanları da tül pərdə. Bu da girişi. Şəmsiyələr, şezlonglar pulludur. Ona görə daha çox insanlar aşağıda oturmağı tercih edirlər. Əlavə ödəniş etməmək üçün rahat gəlirlər. Özləriyle gətirdiyi həsirləri, dəsmalları səlib belə burada uzanıb istirahat edirlər. İndi yaxından sizə suyu göstərəcəm. Çox durudur su, çox təmizdir. Burada hal-hazırda dünyanın hər yerindən insanlar var, hər dildə danışan insanlar var. Yaşlı, cavan, uşaq. Suya baxın, arkadaşlar. Çox təmizdir. Belə hörmətli dostlar, bununla da 23 May 2024-cü il Kleopatra plajından olan videom yetkinlaşsın. İnşallah növbəti videolarda görüşərik. Sağ olun, var olun.